Məhəmməd ümmətinin ən gözəl adı sənsən, ya Əli. Əbədi hürriyyət üçün hadi sənsən, ya Əli. Külli kainat səndən alıb hər dərsini. Cənab-ı Cəbrailin ustadı sənsən, ya Əli. Adəmin, İbrahimin tikdirdiyi Kəbə evi qismətindir, çün onun övladı sənsən, ya Əli. Xəlqimiz 12 imama həmişə biyət edib, fəxirdir kim onların əcdadı sənsən, ya Əli. Rəbbimiz rəva bilib Fatimə-i Zəhrani sənə, axır zaman Peyğəmbərin damadı sənsən, ya Əli. Hər günün ilk sözləri Allah, Məhəmməd, ya Əli. Cəmi məzlumların imdadı sənsən, ya Əli. Mübarək qədəmlərin iz qoyubdur bu zovnada. Bu yurdu qədəmgahın abadı sənsən, ya Əli. Hər zaman məqsudimiz ziyarət etməkdir səni. Günahkar bəxtiyarın muradı sənsən, ya Əli. Ay, maşallah, əla. Bu, deməli, bir dənə kitabı da göstər, yəni kitabın üzünü düşsün bura. Bu zorana, deməli. Həzrət Sultan Axundun yazdığı Həzrəti Əli Qədəmgahı Zəvvarların gözü ilə kitabından. Ha, bəli, bir dənə kitabın üzünü də göstər, yəni belə, ay, sağ, saxlarında, qəşəng, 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 qəşəng. Əla, əla, əla. Allah canımı sağ olsun, çox.